الذي خلق الموت والحياة ليبلوكم أيكم أحسن عملا. Buyurur ki Allah o kəsdi ki ölümü və həyatı yaratdı, sizi imtihan etsin, hansınız daha yaxşı əməl sahibisiniz. Niyə görə bu ayədə ölüm həyatdan əvvəl gəlir? Demir ki həyatı və ölümü yaratdım, deyir ölümü və həyatı yaratdı. Bir halda ki biz yaşadıqdan sonra dünyadan köçürük. Həyatı düz tanımağı ölümdən başlamaq lazımdır. Yəni axırdan əvvələ gəlmək lazımdır. Ölümdən başlayır ona görə ki əvvəldən bizə xatırladır ki qısa müddət bu dünyada qalırsan. Sonu ölümdür və axırdan başla ki əvvəlini tanıyasan. Bizim beynimizdə ölüm məsələsi rahat həkk olunmur. Bizim bu həyata münasibətimiz onun qısalığına, onun müddətinə adekvat deyil, fərqlidir. Həyatın qaydalarından danışırıqsa, əvvəl bil ki, ölüm var və bu həyatı bitirəcək. Deyə bilərsiniz ki, kim bilmir ki, ölüm var? İnanın mənə ki, biz bilə-bilə unuduruq, bilmirik faktik olaraq. Axı, bilsək bizim davranışımızda öz təsirini göstərər ölüm inancı. Biz dünya həyatını o qədər çox sevirik ki, ölüm fikrimizdən çıxır. Sanki ölməyəcək kimi yaşayırıq. Tələblərimiz də ona uyğundur həyatdan, yanaşmamız da ona uyğundur. Buna görə görün nə incə məqam var. Həyatdan danışır, həyatın qaydası, imtihan qaydasından. Ölümdən başlayır, deyir, hələ həyatın qaydasından danışmamışdan əvvəl bil ki, əlləzi xələqəl mavt əvəl həyat. Ölüm və həyatı yaratdı. Əvvəldən bir beynivə həkk elə ki, ölüm var qarşıda və müddət çox qısadır ki, sən həyatın qaydalarını mən sənə izah eləyəndə ona uyğun qavraya biləsən, dərk eləyə biləsən. Bu həyat sevgisi ki, bizim içimizdə var, onun kökü müsbətdir. Niyə? Çünki biz əbədi həyat üçün yaranmışıq, ona görə həyatı sevməliyik. Həyat dildiyi də təkcə bu dünya həyatı yox, ümumiyyətlə həyatı sevməliyik. Bizim burada səhvimiz bundadır ki, həyatı bu dünya həyatı ilə məhdudlaşdırırıq və bütün sevgimizi bu həyata yönəldiririk. İzah eləyim qısa. Bax, biz əbədi var olacaq. Əbədi həyat üçün yaranmışıq. Elədir? Bəli. Bizim içimizdə həyat eşqi qoyulub. Bu həyat eşqi nə qədər şiddətlidir? O əbədiyyət müddətinə uyğun şiddətlidir. Yəni, əbədiyyət ki bizi qarşıda gözləyir, bizim içimizdə olan bu fitri həyat eşqi də o əbədiyyət müddəti qədər şiddətlidir. O güclü həyat eşqini gətirib ancaq qısa ömürlə məhdudlaşdıranda onda tərs mütənasiblik yaranır və başlayırıq tuğyan eləməyə. Çünki o eşq qoyulmuşdu uzun müddət üçün, əbədiyyət üçün. Onu sıxışdırırıq dünya həyatına. Bu eşq bizim içimizdə var, o dünya həyatının müddəti ilə uyğun deyil, adekvat deyil. Ümumiyyətlə biz var olmağımıza sevinməliyik. Bizim ömrümüz Allahın ömrü qədərdir. Mən bunu bir dəfə demişdim, çoxlarında sual yaranmışdı ki, bu necə sözdür? Necə sözdür? Allah özü deyir cənnətdə məktub göndərir bəndələrinə. Deyir: "Minəl hayyil qayyum illəzi la yamut iləl hayyil qayyum illəzi la yamut." Ölümsüz Allahdan ölümsüz bəndəsinə. Deməli Allahın ömrü ki əbədidir, biz də onunla bir yerdə həmişə varıq. Ömrümüz bu qədər uzundur bizim. İndi o uzun ömrə uyğun da həyat eşqi olmalıdır insan içində. Olmasa insan həvəslənməz yaşamağa. Və maraqlısı budur ki, kim vəsiyyət yazsa ömrü uzanır. Ölümü yad eləməklə ömür qısalmır. O saat iki əli ilə qulağını dartır, vurur. Ölümün adını çəkməyə peşmansan, nə mədəniyyət formalaşdırıblar. Qulağı dartanda, stola vuranda nə olur axı? Ölümdən danışma. Bunu yad eləyəndə ölüm gəlir adamın sorağına. Gökü deyəndə ki, yaxşı, yaxşı ölməyəcək. Alladaq özümüzü yaşayaq. Min yaşa dillər, hərdən utanmadan. Min yaşa. Min də yaşamaq olar. Ziyarətə gedirik, biz aparırlar otelə. Otelə daxil olan kimi qaydaları öyrənirik. Məsələn, qaydalar deyəndə, məsələn, deyirik ki, yemək yeri neçənci mərtəbədədir? Wi-Fi kodu nədir? Bunu birinci çatan kimi yeməkdən də qabaq bunu öyrənirik. Lift neçədə nədir? Hardandır liftin yolu? Bunları öyrənirik. Amma nəyi bilirik? Bilirik ki, 2 gün 3 gün qalacaq. 2-3 gün qalacaq fikri bizə hakimdir. Ondan sonra öyrənirik ki, burada necə davranaq. Oteldə bizi hər an şuuraltı olaraq müşahidə edən bir fikir var ki, biz burada müvəqqəti 2-3 günlük. Ona adekvat da davranırıq, amma eyni zamanda qaydaları da bilirik. Saat neçədə yemək verilir burada falan. Hamısını öyrənirik. İndi biri deyək ki, usta çağırın. Mən buranı təmir eləyirəm. Bahalı mebel alım gətirim, Kərbəlada qoyuram otağıma. Deyirlər, sənin ağlın qaçıb, başın xarab olub, 2 gün qalacaqsan burada. Niyə oranı təmir edirsən, niyə mebel alıb gətirib yığırsan? Qısalığına uyğun davranırıq.
Ona görə Allah da ölümdən başlayacaq. Əvvəl bir qısadır. Bu qısalıq sənin fikrini həmişə səni müşahidə eləsin və qaydaları da bu kontekstdə rahat anlayacaqsan. Onda həyatın qaydalarını uzun-uzadı izah eləməyə ehtiyac olmayacaq. Biz inşallah öləcəyik. Deyin inşallah. Qorxmayın, inşallah deyəndə tez ölməyəcəyiz. İnşallah deyəndə inşallah ki ömrünüz uzun olsun. Bərəkətli olsun. 100 il yaşayasınız istəyirsinizsə əgər. İnşallah. Amma inşallah yenə də öləcək. Demin ki, soyudursan ne bizə həyatdan. Vallah ölüm inancı ancaq daha da böyük hərarət verir həyata. Bugün nə olub ölümdən danışırsan? Deyir, kvartalın axırına ölməyə salmışsan. O məşhur filmdə deyil. Bugün nə məsələdir ki, nə olub, nə baş verib ki, ölümdən danışırsan? Heç nə baş verməyib. Adi bir gündür, elə adi gündə adam bu şeyləri danışmalı. Biz ölümdən sonra çox şeyləri başa düşəcəyik. Sadəcə mənim bir din xadimi olaraq istəyim budur ki, ölməmişdən həmin şeyləri başa düşək. Ənnas niyamun izamətu intəbəhu. İnsanlar yatıb öləndən sonra ayılacaqlar. Ələl-əsəlamın sözüdür.